Avropa oyunları çərçivəsində keçiriləcək velosiped yarışları ilə əlaqədar sabah Bakıda bəzi yollar bağlanacaq. Bakı 2015 kişilər və qadınlar arasındakı fərdi ötüşmə velosiped yarışlarından əlaqədar olaraq Bakı 2-ci dairəvi yolundakı məşhur otelin yaxınlığındakı dairədən Sibriz istirahət mərkəzinin cənub-qərb istiqamətindəki 5-ci kilometrliyinə qədər olan hissəsində nəqliyyatın hərəkəti tam olaraq məhdudlaşdırılacaq. İyun 18-də də 2-ci dairəvi yolda olan dairədən Bilgə Estatesin qərb hissəsində 1-ci döngəyədək 5 kilometrlik məsafədə yol avtomobillərin hərəkətinə bağlanacaq. Sürücülərə alternativ yollardan istifadə etmək tövsiyə olunur. Yarışlara görə bağlanan yollarla əlaqədar sürücülərə alternativ yollardan istifadə etmək tövsiyə olunur. Belə ki, Bilgə istiqamətində hərəkət etmək istəyən sürücülərə Bakı 2-ci dairəvi yolunda olan bu dairəyə birləşən Aslan Salahzadə küçəsindən istifadə etmək tövsiyə olunur. Bilgə Estates-dən qərb istiqamətində hərəkət edən sürücülər Maştağ ərazisindən keçməklə Zaqulba yoluna birləşən Abşeron küçəsindən istifadə edə bilərlər. Kürdəxana istiqamətində hərəkət edən avtomobillər Zabrat qəsəbəsindən keçməklə Zabrat magistral yolu ilə hərəkət edə bilərlər.